mina və partlamamış hərbi sursat təmizləmə işlərində iştirak etmək üçün Amerika Birləşmiş Ştatlarından Azərbaycana daha 6 it gətirilib. Bu barədə ABŞ-ın Azərbaycandakı səfiri Mark Libby X platformasında məlumat yayıb. Azərbaycana minalardan əraziləri təmizləmək üçün 6 yeni qəhrəman gəldi. Berta, Dam, Dusty, Kerry, Keno və Rex minaları təmizləmək üçün buradadır deyə səfir vurğulayıb. Bərdədə arı sancması ölümə səbəb olub. Hadisə Bərdə rayon Nazırlı kəndində qeydə alınıb. Kənd sakini 1976-cı il təvəllüdlü Tağıyev Rüfət Çıraqoğlunu arı sancıb. Bundan sonra onun vəziyyəti pisləşib. O, xəstəxanaya aparılarkən yolda ölüb.